Şirvan Milli Parkında ceyranın yaralanması barədə məlumat yayılıb və sözü gedən məsələ sosial şəbəkələrdə geniş müzakirəyə səbəb olub. Baytarlıq idarəsindən ceyranın yırtıcılar tərəfindən yaralandığı bildirilib. Ətraflı sıradakı video materialda. Ceyranı öldürüb, həmin yaralı ceyranı tapıb tutub, gətirib atıblar bura. Baxın, bu güllə yarası qardaş. Bu görüntülərin Şirvan Milli Parkında çəkildiyi iddia olunur. Görüntüləri çəkən Cavid Qara deyir ki, hadisə bazar günü qeydə alınıb. Növbəti gün Şirvan Milli Parkına yaralı ceyranı özləri görmək üçün gediblər. İlkin olaraq Milli Parkın əməkdaşları ceyranın salamat olduğunu və onu buraxdıqlarını deyiblər. Buna inanmayan Cavid Qara dostları ilə ceyranı axtarmağa başlayıb. Özümüz axtarış yapmağa başladıq və qamışlıqdan ceyranı ölmüş vəziyyətdə, ayaqları bağlanmış vəziyyətdə tapdıq. Və bizim məntiqimiz, sadə məntiq bunu deyir ki, onlar bizim gəlməyimizi bilərək ceyranı ayaqlarını bağlayıb, diri-diri atıblar ola ki, o hərəkət edib bizim rastımıza çıxmasın. Və qamışlıqda onu belə deyək də, tam ölümə tərk ediblər. Və bu məsələdə bizim yenə də ilkin inancımız odur ki, təəssüratımız odur ki, o güllə yarasıdır. Mövzuyla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması Xidmətindən verilən məlumata görə, ötən gün Şirvan Milli Parkında yaralı ceyranın olması faktı təsdiqini tapıb. Müayinə zamanı məlum olub ki, ceyrandakı xəsarət güllə yarası deyil. Baytar tərəfindən ceyrana baxış keçirilib və belə məlum olub ki, əslində bu güllələmə faktı deyil. Və qeyd edeyim ki, ümumiyyətlə təbiətdə daim yırtıcı şikar münasibətləri var. Belə ki, populyasiyanın sağlam qalması üçün il ərzində zəif fərdlər, xəstə fərdlər daim yırtıcılar tərəfindən ovlanır. Yəni Şirvan Milli Parkı əslində ceyranların mühafizə olunduğu ərazi olsa belə, eyni zamanda ceyranlar həm də canavarın və digər yırtıcıların qidasını təşkil edir. Bunu da unutmamalıyıq. Qeyd edək ki, Şirvan Milli Parkı 2003-cü ildə yaradılıb. 65 min hektar ərazisi olan Milli Parkda 7 minə yaxın ceyran var. Burada ovla məşğul olmaq qanunla qadağandır. Xanlar Mehdiyev, Zarağ Əmir, İTV Xəbər.